yayımı Baksel'in desteği ile izleyirsiniz. Affa və Baksel şirkətinin birgə əməkdaşlığı çərçivəsində Tovuz rayonunda, Gəncə şəhərində, Qax rayonunda, Sumqayıt və Bakı şəhərlərində Affanın elit məşq layihəsində fəaliyyət göstərən məşqçilərin və Affa tərəfindən Topaz Premier Liqası klublarına təyin olunmuş idman direktorlarının iştirakı ilə 2002-2006-cı il təvəllüdlü 8 yaşından 12 yaşına dək oğlan və qız uşaqları arasında Manchester United klubunun yay futbol məktəbində iştirak edə bilmək üçün seçim turları təşkil olunub. Seçimləri müvəffəqiyyətlə keçən 32 uşaq Manchester United klubunun yay futbol məktəbinin məşqçilərinin rəhbərliyi ilə iyunun 2-sindən 6-sına dək olan müddətdə Bakı futbol klubunun təlim məşq bazasında təşkil olunacaq məşqlərdə iştirak edəcək. Onların arasından seçiləcək 5 uşaq isə Manchester şəhərinə 4 günlük səfərə yollanacaq.